Son günlər Amerika bazarından avtomobil alınmasında bəzi məhdudiyyətlər yaranıb. Bu səbəbdən ölkəmizdəki yerli şirkətlər müştərilər üçün Amerika hərraclarından, xüsusilə bəzi ştatlardan avtomobil alınmasını qeyri-müəyyən vaxta qədər təxirə salıblar. Logistika şirkətlərindən birinin satış mütəxəssisi Hafiz Əmraslanov bildirib ki, Amerika portlarında işçi krizinin yaşanacağı, sifarişlərin Azərbaycana çatdırılmasında gecikmələrin olacağı nəzərə alınaraq, New York, Texas və Georgia kimi Şərq və Körfəz sahili ştatlarından avtomobil alışını dayandırıblar. Son dövrlərdə işçilərin statusu ilə bağlı sahilçilər asosiasiyası və dəniz birliyi arasında müqavilənin müddətinin başa çatması ilə qədər qeyri-müəyyənlik yaranmışdı işçilərin statusu ilə bağlı. Bu vəziyyət Amerika portlarında bir müddətlik, bu müddət təxmini bir həftə 10 gün müddətində çəkdi. İşlərin dayanmasına və yükləmə proseslərinin müəyyən qədər gecikməsinə səbəb oldu. Bildirildi ki, artıq Sahilçilər Assosiasiyası və ABŞ Dövlət Dənizçilik Birliyi arasında yaranan kriz bir müddətlik sona çatmış hesab edilir. Bu səbəbdən Amerika hərraclarından avtomobillərin alınması bu günlərdə təkrar start götürüb. Logistika şirkətinin direktoru Elgiz Əliyev isə bildirdi ki, əvvəllər sözügedən ştatlardan alınan avtomobillər 50-60 gün ərzində Azərbaycana çatdırılırdı. Ancaq bu ərəfələrdə alınan avtomobillərin çatdırılma müddətinin 10-20 gün daha da artacağı gözlənilir. Elgiz Əliyev bununla belə faktiki olaraq bu kriz səbəbindən logistika qiymətlərinin qalxmadığını da diqqətə çatdırdı. Sui istifadə edərək bu vəziyyətdən bəzi logistika şirkətləri qiymətləri qaldırıb, lakin sırf logistika qiymətlərində bir dəyişim yoxdur. Sadəcə avtomobillərin portlardan, auksionlardan gec götürüldüyü üçün hansısa bir cərmələr tətbiq oluna bilər. Bu cərmədə logistika qiyməti sayılmır. Əlavə 100-200 dollar cərmə tətbiq oluna bilər. Elgiz Əliyev özünə xaricdən avtomobil alan şəxslərə tövsiyə edir ki, mütləq şirkət seçimi edərkən diqqətli olsunlar. Sənədləri qaydasında olmayan, Amerikada sığorta şirkətlərinə məxsus olmayan avtomobillərin alınması sonradan onlara əlavə maddi ziyana, sifarişlərin çatdırılma müddətinin uzanmasına səbəb ola bilər. İslam Əşrəfov, Yusif Kərimli, Səbuhi Mustafayev, Xəzər Xəbər.